Rəsmi İrəvanın kapitulyasiyasından sonra Rusya, Azərbaycan ve Ermənistan arasında imzalanan 10 noyabr bəyanatının icrası devam etsə de, bəzi bəndlərin yerinə yetirilməsi yubadılır. Bu, erməni birləşmələrinin hələ də bölgədən tam çıxarılmaması ilə bağlıdır. Halbuki üç tərəfli bəyanatın 4-cü bəndində bildirilir ki, Rusya Federasiyasının sülməramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Rusya sülməramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış, hazırki müddəanın tətbiqinə xitam verilməsi niyyəti ilə tərəflərdən hər hansı biri çıxış etməzsə, müddət avtomatik olaraq növbəti 5 ilə qədər də uzadılır. Məntiqə görə Ermənistan ordusunun hərbiçiləri bu əraziləri tərk eləməli idi. Amma biz görürük ki, indiyəcən Ermənistan həm buna aid öhdəlik də götürmək istəmir. O biri tərəfdən bu və digər yollarla çalışır ki, orada öz hərbiçiləri yerləşdirsin. Yəni, Ermənistan bu bəyənnəmədə götürülən öhdəliki həyata keçirməlidir. Və orada bizim ərazimizdə bir dənə də olsun erməni hərbiçi qalmamalıdır. Bəyanatda yer alan, lakin həllini gözləyən məsələlər bununla bitmir. Ermənistan tərəfi müqavilənin bəzi müddəalarının icrasını yubatmaqla vaxt qazanmağa çalışır. Sərhəd bərpa olunubsa, deməli Azərbaycanın kontrolu da bərpa olunmalıdır. Ermənistan vətəndaşları artıq digər xarici vətəndaşlar kimi Azərbaycanın belə deyək, qanunlara uyğun bu sərhədi keçməlidirlər ya da keçməməlidirlər. Yəni bu qanun onlara da şamil olunmalıdır. Və bu məsələ hələ öz həllini tapmır. O ki, qalır Azərbaycan ərazisində kompakt şəkildə yaşayan erməni əhalisi, bu artıq münaqişə mövzusu deyil. Bu insanların Azərbaycan dövlətində reinteqrasiya prosesi belə deyək, baş tutmalıdır. Və bu Azərbaycanın qanunların çərçivəsində öz həllini tapan bir məsələdir. Politolog Tofiq Zülfüqarov 10 noyabr bəyanatında sülməramlıların bölgədəki fəaliyyəti və statusları ilə bağlı müqavilədə yer alan bir sıra məsələlərə aydınlıq gətirdi. Bu fəaliyyətdə həm müsbət, həm də mənfi hansısa hallar mövcuddur. Bizim Milli Məclisdə bu mandata aid müzakirələr başlamalıdır və dövlətin nümayəndələri buna aid hansısa mandat layihəsini müzakirə eləyib, belə deyək, onu qanun kimi qəbul eləsinlər ki, misal üçün 5 ilin ərzində sülh məramlıların vəzifələri, onların davranış qaydaları, səlahiyyətləri və s. Açıq və dəqiq formada izah olunsun. Təəssüflər olsun ki, bu məsələyə aid işlər hələ də ləngiyir. Xatırladaq ki, bölgədəki nəqliyyat və kommunikasiya əlaqələrinin blokdan çıxarılması, o cümlədən Ermənistanın Azərbaycanın qərb bölgələri ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqələrinə zəmanət verməsi müqavilənin 9-cu bəndində əksini tapsa da, Ermənistan tərəfi bundan hələ ki boyun qaçırmağa çalışır. Amma Azərbaycan prezidenti Ermənistan tərəfi istəsə də, istəməsə də Zəngəzur dəhlizi öz həllini tapacaq, ya xoşluqla, ya da zorla deməklə məsələyə qəti şəkildə nöqtə qoydu.